İcbarlı tibbi sığorta sistemi Azərbaycan səhiyyəsində müsbət dəyişikliklər yaratsa da, bu sahədə hələ də bəzi problemlər qalmaqdadır. Əsas xoşa gəlmə sallardan biri süründürməkçilikdir. Dünya təcrübəsində belədir ki, vətəndaş ən uyğun bildiyi xəstəxanaya gedir, elə oradaca sığorta ilə bağlı sənədləşmələr həll edilir və müayinə-müalicə prosesi başlayır. Ancaq ölkəmizdə hər xəstəxanada sığorta qeydiyyatı aparılmır. Yəni ölmək üzrə olsan belə, yaxınlıqdakı klinikaya getmək üçün mütləq Qeydiyyatın aparıldığı başqa xəstəxanaya getməlisən. Ordan səni istədikləri yerə yollamalıdılar. Qeydiyyat prosedurunun aparıldığı yerlər məhdud olduğunda insanlar uzun uzadı növbələrdə gözləməli olurlar. Ən ağır xəstələr belə bəzən saatlarla növbə gözləyirlər. O 16-15 illik Palakanda fazendada yaşayır qeydiyyatdayı ona. Amma icbari tibbi sığorta kağızını gəlib burdan aldı. Bəli, oradan aldıq bura gətirib, Burası, bura hamsa bura həll etdi. Həkimə Balaxanıya gedəcəksən. Hə, yox, həkimin burdadır, indi yoxdur. Digər bir məsələ, vətəndaşlar şikayət edirlər ki, əksər hallarda onları istədikləri həkimə deyil, özlərinə uyğun bildikləri həkimə yollayırlar. Hətta hər göndərilən xəstəyə görə həkimdən 20 manat alındığını iddia edənlər belə var. İcbarətib tibb sığortu üzrə Dövlət agentliyindən isə sorğumuza cavab olaraq bildirildi ki, vətəndaş həkim seçimində azaddır. Vətəndaş şəxsiyyət vəsiqəsi ilə dövlət tibb müəssisəsinə yaxınlaşdıqda ixtisas üzrə istənilən həkimi seçə bilər. Ha belə, özəl tibb müəssisəsinə göndəriş verilirkən vətəndaş həmin özəl tibb müəssisəsini və orada çalışan həkimi seçməkdə də sərbəstdir. Amma vətəndaşlar reallığın heç də belə olmadığını bildirirlər. Kağıza alırsınız da? Bəli, alırıq. Özləri yönləndirirlər həkimə. Bəli, gəldim var ordan. Dünən gəldim göz həkiminə, göndərdilər ora getdim burdan. Göz həkimin burada tanımırdınız. Özləri yönləndirdilər ki, kiminsə bəli, yanına hə. gəl. Hətta göndərdilər şifxanın həkimin yanına gedirəm burdan. Operasiya olmuşdum, ödəmim çıxartılmışdım, o ilə əlaqədə gəldim. Onu da icbari Həkim... tibbi sığorta hesabına. Yəni bəli, bəli. Amma həkimə özləri sizi təyin elədilər. Bəli, bəli, günəşlə işlə gəldim. Özlərin yönləndirdilərsiniz. Bəli, bəli. Var tibbi sığorta ilə indiyən qədər müalicə almamısan. Yox, ondan hələ riskələməmişəm onlar. Onu, yəni onun üstünə hələ düşməmişəm. Da deyirlər, varam hərəkətməmişəm. Amma getmək fikriniz var? Var. Dövlət xəstəxanasında mümkündü. Ona imkan lazım deyil. İcbari tibbi sığorta dövlət hesabına müalicə, müayinə, əməliyyat. Yox, getməmişəm. Hələ onlara getməmişəm. Məlumatсызsınız. Hələ məlumatlar tam yox, amma deyirlər ki, gedirlər, eləyirlər, olunmalı verir məndə. Ekspertlərin fikrincə, vətəndaşların icbari tibbi sığortadan yararlanmasında hələ də problemlər yaşanır. Həmçinin bu sahədə zəif təbliğatın aparılması da ciddi boşluqların yaranmasına səbəb olur. Həkimlərə verilən bonuslar vaxtında verilmir, kəsilir uzadılır, aylarla verilmir və s. bütün bunlar tibb işçilərində demotivasiya yaradır. Nəticədə xəstə tibb işçisindən narazı qalır, tibb işçisi xəstədən narazı qalır. Azərbaycan Respublikasının vətəndaşı götürüb şəxsiyyət vəsiqəsini istənilən ölkə daxilindəki tibb müəssisəsinə dövlət təbii ki qurumlarına aid olan tibb müəssisəsinə müraciət edə bilməlidir, istədiyi həkimi seçə bilməlidir. Ümumiyyətlə bütün xəstəliklərin müayinə və müalicəsi icbari tibbi sığorta paketinə daxil edilməlidir. Biz dəfələrlə raz gəlirik ki, e, pasiyentin filan xəstəyi var deyir, icbari tibbi sığorta paketinə daxil deyil. Daxil deyil, daxil edəndə niyə daxil etmirsiz? Aydın Əliyev onu da qeyd etdi ki, bu gün icbari tibbi sığorta ilə aidiyyəti tibb müəssisələrinə müraciət edən vətəndaşlar çaşpaş qalırlar. Çünki bu xəstəxanaların əksəriyyətinin maddi-texniki bazasında çox ciddi problemlər var. Respublika neyrocərrahiyyə xəstəxanasına hələ MRT aparatı yoxdur. Və yaxud da ki, Elmi Tədqiqat Kardiologiya İnstitutunda anjioqrafiya cihazı yoxdur ansə ki, ürək damarlarını yoxlanıb tutulmasını aşkar edən bir kontrastlı müayinədir və e, o cihazın da köməyi ilə stentlər qoyulur və səylə başqa işlər də görülür. Yəni bu, yəni bir absurd məsələdir. Deyir, olacaq və yaxud deyir, bizim e, icbari tibbi sığortanın balansında deyil, o Səhiyyə Nazirliyinin balansında da hansısa bir tutalım ki, tibb müəssisəsi fərqi yoxdur o hansı qurumun balansındadır, fərq Məsələ ondadır ki, bu ölkənin vətəndaşlarına xidmət etmək üçündür bu müəssisə. Qeydədəki vətəndaşlar poliklinika və ailə sağlamlıq mərkəzləri istisna olmaqla, yaşadıkları və ya qeydiyyatda olduqları ərazidən asılı olmayaraq, ixtisaslaşdırılmış ambulator tibbi yardım üçün göndəriş olmadan həm yaşadığı ərazi üzrə, həm də digər şəhər və rayonlarda təbibin tabeliyində olan istənlən dövlət tibb müəssisəsinə və Səhiyyə Nazirliyinin tabeliyindəki 9 elmi tədqiqat institutlarına müraciət edə bilərlər. Bu elmi tədqiqat institutlarına Milli Hematologiya və Transfuziyologiya mərkəzi və bölmələri Elmi Tədqiqat Pediatriya İnstitutu, Elmi Tədqiqat Kardiologiya İnstitutu, Elmi Tədqiqat Tibbi Profilaktika İnstitutu, Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutu, Elmi Tədqiqat Mamalıq və Ginekologiya İnstitutu, Azərbaycan Elmi Tədqiqat Travmatologiya və Ortopediya İnstitutu, Azərbaycan Elmi Tədqiqat Tibbi Bərpa İnstitutu, Akademik Topçubaşov adına Elmi Cərrahiyyə Mərkəzi daxildir. Aytan Sakitqızı Farizquliyev, APA TV